Sartel nənəm də oxuyar. Sən o körəllər görgən, oldu mu? Onlar hər bir mövgən. Yavaş yavaş başlasın. Gədə bəyin möhrü olan, emblemi olan baş sarteli, elə deyil mi? Onu mu oxuyursan? Bir baş sarteli gəlsin. Mənim bu balam Şamxal. Birinci dəfə dinləyirə, bay Məhəmməd. Və dinləyib qiymətini də özüm verəcəm. Buyur. Sen çölüne kurban kalacaksın.